Evimizdə istilik olsa da çox zəifdir. Məhz bu səbəbdən digər vasitələrlə evimizi qızdırmağa məcbur oluruq. Soyuq qış günlərində belə mövzulu şikayətlərin sayı çoxalır. Mənzillərə verilən mərkəzləşdirilmiş istilik sisteminin nədən zəif olduğunu könül Ərşadlı araşdırır. Qış mövsümünə keçidlə birgə mənzillərin, yaşayış obyektlərinin, müxtəlif idarələrin istilik təminatına başlanıldı. Təbii ki, təminatla birgə bu sahədə olan bir sıra problemlər də aktuallıq qazandı. Son günlər soyuq davam edən hava şəraiti isə bu sferadakı digər problemi ortaya çıxarır. Qeyd etməyimiz yerinə düşər ki, bir sıra mərkəzləşdirilmiş istilik sistemi ilə tənzimlənən çoxmənzilli binalarda hər hansı çətinlik qeydə alınmır, lakin ümumilikdə istiliklə heç təmin olunmayan çox sayda yaşayış yerləri də mövcuddur. Təbii ki, bu başqa bir mövzudur. Bu gün toxunacağımız bizimdə isə mərkəzi istilik sistemi ilə isidilən çoxmənzilli binalarda istiliyin olduqca zəif verilməsi ilə bağlıdır. Bir halda ki, abonent üzərinə düşən kommunal öhdəliyi yerinə yetirir, o zaman nəyə görə mənzilin isitmək üçün mərkəzləşdirilmiş isitmə sistemi kifayət etməməlidir? Nəzərə alsaq ki, bu zaman insanlar yaranan problemi alternativ üsullarla, yəni əlavə isidici qurğularla ödəməyə çalışırlar, nəticədə həm həyatları təhlükə ilə üz-üzə qalır, həm də maddi tərəfdən ziyan görürlər. Bəs qeyd etdiyimiz problem nədən qaynaqlanır və Bu halda abonent nə etməlidir? Yaranan sualları Azerislik Təchizat Açık Səhmdar Cəmiyyətinin mətbuat katibi Elvin Baqqallı ilə aydınlaşdırdıq. O bildirdi ki, cəmiyyətin balansında ümumilikdə 564 qazanxana, 88 istilik məntəqəsi var. Cəmiyyət tərəfindən 1000 kilometrdən artıq magistral və məhəllə daxili istilik xətləri istismar olunur. 180 minindən artıq mənzil və ya 3871 yaşayış binası, yüzlərlə təhsil müəssəsi, o cümlədən 2000-dən çox dövlət və özəl müəssisə Məs Azerislik Təchizat Aşıq Səmədər cəmiyyəti tərəfindən istiliklə təmin edilir. Elvin Baqqallı qeyd edilən problemlə bağlı bildirdi ki, Azəristanlı təchizat cəmiyyətinin məsuliyyət zonasına yaşayış binalarının zirzəmsində aşağı paylayıcı istilik xətlərinə qədər istilik verilməsi daxildir. Əgər mənzilə həmin zirzəmidən istilik çatmırsa, bu bina daxili, həmçinin mənzil daxili problem kimi səciyyələndirilir və bina mülkiyyətçiləri eyni zamanda mənzil sahibləri tərəfindən həll olunmalıdır. Əgər mənzilin bir otağında istilik hücşək, digər otağında nisbətən zəifdirsə, bu da mənzil daxili və bina daxili problemdən xəbər verir. Bunu mənzil sahibləri ayanı şəkildə yoxlaya bilərlər. Zirzəmidə aşağı paylayıcı istilik xətlərində yoxlama apara bilərlər. Əgər zirzəmidə aşağı paylayıcı sistemdə istilik xətlərində istilik kifayət qədər yaxşıdırsa, normaldırsa, amma mənzilə istilik qalxırsa, bu mənzil daxili və bina daxili problemdir və təəssüf ki, problemlərin böyük əksəriyyəti, yəni istilik verilməsi ilə bağlı problemlə üzləşən sakinlərin əsas şikayəti də əsas üzləşdiyi problemlər də bununla bağlı olur. Ona görə də müvafiq təlimatlara uyğun addımlar atılmalıdır. Məs peyiz qış mövsümü başlamamışdan öncə sakinlər öz mənzillərində müvafiq cihazları yoxlatdırmalı və müvafiq addımları atmaldılar. Yəni hava buraxılmalıdır, təmizlənməlidir həmin cihazlar. Yox mənzilə bağlı deyilsə, hər hansı bir bina daxili problem mövcuddursa, biz də sosial məsuliyyətimiz çərçivəsində bu problemin həllinə də çalışırıq, müvafiq köməkliyik göstəririk, təbii ki, müvafiq qurumlarla birlikdə. Müvafiq qurumlar dedikdə isə ə, ərazinin mənsub olduğu icra hakimiyyəti və ya mənzil istismar sahələri nəzərdə tutulur. Bizim qazanxanalar qrafikə uyğun çalışır və xarici hava temperaturuna uyğun olaraq, əgər havanın temperaturu aşağı düşürsə, qazanxanalar daha ə, çox istilik enerjisi istehsal edir və daha çox istilik verilir. Qeyd edilən faktları nəzərə aldıqdan sonra problemin məs qazanxanadan qaynaqlandığını düşünürsünüzsə, o zaman 012 156 çağrı mərkəzinə müraciət edə bilərsiniz.